Əlilliyi olan şəxslərin reabilitasiyası sistemində islahatlara dəstək adlı yeni layihəyə start verilib. Layihə əlilliyi olan şəxslərin öz hüquqlarından istifadə etmələri, onların cəmiyyətdə və iqtisadi həyatda iştirakı üçün bərabər imkanlara malik olmaları, ayrı seçkiliyə məruz qalmamalarının təmininə yönəlib. Layihənin əsas məqsədi ölkəmizdə əlilliyi olan şəxslərin öz hüquqlarından istifadə etmələri, eyni zamanda onların cəmiyyətə inteqrasiyası və dayanıqlı məşğulluq imkanlarının təmin edilməsinə köməklik göstərməkdir. Ümumiyyətlə, yeni layihə reabilitasiya xidmətlərində sosial dəstək tədbirlərinə əhəmiyyətli töhfə verəcək. Son 3 ildə reabilitasiya mərkəzlərində aparılan təmir, quruculuq, eyni zamanda işçi heyətinin təkmilləşdirilməsi, inzibati idarə etmənin təkmilləşdirilməsi, elektronlaşma nəticəsində illik xidmət göstərilən əlilliyi olan insanlarımızın sayı 3 dəfə artmışdır. Əgər 18-ci ildə cəmi il ərzində 10 min vətəndaşımıza bu reabilitasiya mərkəzlərində xidmət göstərə bilirdiksə, artıq bu il biz 30 min hədəfini qarşımıza qoymuşuq və düşünürük ki, 30 min insanımıza bu xidmətləri biz göstərə biləcəyik. Azərbaycanda əlilliyi olan şəxslərin reabilitasiyası sistemində islahatlara dəstək adlı layihə Avropa İttifaqı ilə əməkdaşlıq çərçivəsində reallaşdırılır. Əlilliyi olan şəxslərin sosial inteqrasiyası, onlara göstərilən xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması və Avropanın ən yaxşı təcrübəsinə əsaslanan reabilitasiya sisteminin yaradılması məqsədi daşıyır. Əlillik prosesi sosial uyğunlaşma və bərabər işlə təmin olunma hüquqları verir. Təhsil və əmək bazarını nəzərə alaraq müvafiq tibbi dəstək və qayğı proqramları nəzərdə tutulur. Azərbaycan bu baxımdan çox gözəl mövqeyi tutur. Bu reabilitasiya xidmətləri tibbi modeldən sosial modelə keçirilməni də təmin edir. Layihənin təqdimatı zaman ölkədə əhalinin sağlamlığının qorunması, o cümlədən əlilliyi olan şəxslərə dövlət qayğısı, onların tibbi sosial reabilitasiya və tibbi sığorta sahəsində son illər həyata keçirilmiş layihələr və gələcək hədəflər haqqında məlumat verildi. Layihə gələn il 15 oktyabra qədər icra olunacaq. Bu müddət ərzində ən yaxşı beynəlxalq təcrübə əsasında əlilliyi olan şəxslərin reabilitasiyası sahəsində ənənəvi tibbi modeldən sosial modelə keçidlə bağlı sənəd, metodlar hazırlanacaq. Həmçinin reabilitasiya mərkəzlərinin strukturu yeniləncək, işçi heyəti təkmilləşdiriləcək, təlimlər həyata keçiriləcək. Nuray Mustafa, İlşad Heydərov, Zaur Hüseynov, ASTV Xəbər. Yaşad